Bəli, elədir də. Az əşi yox, indi qabaqki vaxt öl. Mənim adıma keçirdin və 2 milyon dollardır. Nə qədər olmasa böyük puldur. Keçər bu jurnalistlərin əlinə, biabır olaruq. Bir bacım oğlu var, həm də kürəkəndir. Deyəcəm, onun adına keçirdərsən. Hə, qoy oturmuşuq oturduğumuz yerdə. Nə? Kiyevdəki obyektlər qaldı ağzı günə. Bilmirəm nə olacaq. Bir tər. Ağaz, qulaq az. Bu sənə yaş məsələsini demişdim. Hə, bir 5 il azaltsaydıq yaxşı olardı da. Güyə bilmirsən ki, mənim 2 gündən sonra 65 yaşım olur. Hə? Heç olmasa bir 5-ci ildə qalıb işləyərdim də, özümə bir gün ağlayardım. Hə, hə, özümə yox, uşaqlara da, uşaqlara. Sən Allah yox demə, gör nə edirsən. Gör nə edirsən, bir 5 il azaldaq. Az yox, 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 bizim nazirin də yaşı o deyil. Qorxuruq da, hamı qorxu içində yaşayırıq. Yaxşı, bir xəbər eləyərsən mənə. Yaxşı, oldu. Sağ ol. Canım, ürəyim, cigərim, beynim, şuurum, nəslimin öndə gedəni, qaynanaların qaynanası, xalaların xalası, sənin ad günün, doğum günün mübarək. Nə yaxşı ki, sən bu dünyaya doğuldun. Anam, anam. Bəsi. Anam, anam, anam mənim. Ana, bəsi. Ağzıma gələn danışma, 100 dəfə sənə demişəm ki, cəmaat içində. Mənə ana demə, mən sənin xalonam, həm də qaynanam. Qaynan ol, sən də mənim bacım oğlu. Ama... Xala dinən, lap yaxşı olardı ki, cəmaatın içində mənə Laləndə xanım deyəsən. Sənə qurban olaram elə. Xala ana yarısıdır. Bir də məsəl var, deyərlər, ağıllı dana 2 dənə inək əmər. Dana da qoyun yox ki. Gəl bura gör, kes bura. Yaxşı, Laləndə xanım, Laləndə xanım. Deyən gəl. Bunlar kimdir? Usta lan. Nə usta? Adam kimi danış görür, nə deyirsən, hə? Nə gətirmişəm bunları ki, tez bazar, qapının yerini dəyişib qoysula pəncərənin yanına. O qapını? Bəli. Deməli, qapı açılır, pəncərə də oradan bir az yara açılı qalanda skvazinyak vurur sənin böyrəklərin üşüyərsən, soyuqlayarsan. Ha, mən ölərəm onda, nə danışır? Sən bizim nəslimizin ağ saqqalısan, ağ bir şey yox. Sənsiz biz deyinəyərik. Daha səni yer və əl deyməyik də, düşər düşməsi olur. Davam, şalan, başlayın işə. Çeydir. Bir dəqiqə çıxın bayra, lazım olsa çağırarlar sizi. Gəlir, ha, gəlir də, gəlir də. Çıxın. Qalar, ha. Sənin... Anabala söhbət edir. Başın xərəbdir sənin. Qapının yerini dəyişmək nədir? Nə? Getdi o zamana, getdi. Gəlirdin nazirliyin tuvaletində, hamamında bir dənə o krantı dəyişdirirdin, 1500 yazırdın, gedirdin, getdi. Getdi, indi bir dənə divara mıx vırmaq üçün gərək 8 dənə yerə zəng eləyəsən, icazə o da versələr olar. Getdi, o zamanə yadından çıxar. Nazirliyin bir dənə kaldorunu remont eləyirdi. Bəh, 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 onun şotuna bağda bir dənə basin, bir dənə lift. Zəhri mən, çox getdi yadından çıxar. Sənə yüzdü mıx da batmazdı təhsil eləmək. O qabaq getdi. Doğrudan, vaxtlar var idi. Ay xala, sən iş maşınımı dəyişirdim. Range Rover üstümə polsuz oturun. Yaxşı, biraz yavaş, sakin. 4 dənə məktub getirilmiş. 4 dənə. Uşağın Avstraliyadakı Ali məktəbi. Universitetin pulu bağlanırdı. Canım düşür. Oradan getdi. İnanmağım gəlmir. Yox, ha, nə danışırsan? Nazirlik 20 kompüterə tender elan eləyirdi. Cəmat 30 min təklif eləyirdi. Bacı oğlu, bunu Allah saxlasın. 230 minə büdcəni fır. İstanbuldakı villanın remont rag cang. O ancaq sənin ağlına gələrdi ki, Nazirliyindəki bütün printerlərin kağızını Afrikadan qara ağac kağızından istifadə edir. Sən bilirsən nə köpəyə olunsa. Həmən öyle printer kağızlarının
hesabına restoranı şadlıq sarayı elədim 8 mərtəbə. Rancan. Bəs yığışdır bu rancanlar bu. Doğrudan diksən. Hər yer kameradır, mikrofondur. Nazirlikdə tualetə gedəndə qorxudan işıq yandırmıram. Çəkib qoyarlar harasa. Evdə, hamamda xalatla çimirəm ki, birdən çəkərlər, qoyarlar bu butuqdu nədir, ora qoyarlar, sonra bir yabır olar. Vasfaleli olarsa xalatla çimərəm nədir? Neyini? Dur, baxım, görün, bəlkə bura qoyurlar kameranı. Yoxdur. Tapmamışsın. Nəsvəksin. Bu nədir? Kaktus. Görürəm, ben bunu neynirsən? Bunu gətirmişəm ki, sən burada kompüterdən radiyasiya keçməsin də, sən hələ bizə lazımsın, sənə qurban olarım. Bəs o nədir? Bu da ən mağlı göndərib sənin şöbə müdürün. Aha, gənə vəzifəsidir. Bunu... Yo, deyir, naşkür deyil. Deyir ki, bunu özdə Fransadan sifariş eləyib, təmiz fransız çaxırıb. Dedim ədə, başın xarabdır. Adamla çaxıra-çaxır verə. Başa düşmədim, o nə deməyib? Yəni, ti kak jençinə vino. İri ti jençinə kak vino. Bəsə belə bir şeydir. Yəni, sən özün çaxır kimisən, ilə dəyərlənirsən, datlanırsan, nə bilim, keyfiyyətin daha da artır. Sən də süt kimisən. Hər dəfə üzvə ağ eləyirəm. Yox, qaldıqca qatığa dönürsən. Qasaqlama. Qaldır da qatığa dönürsən. Bu da qəşən aforizmdir. Yazacam bunu kitaba. Hansı kitaba? Aa, xəbərimiz yoxdur. Şəcərəmizin kitabını bıraxdırıram bəs. Şəcərəmizin? Bəs. Aha, maraqlıdır. Deməli, baba tərəf olub Şah İsmail Xətai. Nənə tərəf? Nəslindən. Nənəz Şah Abbas. Şah Abbas mənim nənəm olur? Yox, Şah Abbasın nəslindəndir. İstəyirsən, lap. Tima nəslindən olsun. Tima kimdir? Teymur Ləngin. Yox. Bıla ne bıla? Çina nəslindən. Elə yazacaq. Çina kimdir? Çingiz Hanın. Mangol sənin atondur. Bildin? O heç nə. Mangol sənin atondur. O sənin atondur. Bu yazacaq, bu aforizmdən icazə verirsəz. Hansı aforizm? Büdcədən biraz pul götürün. Halallıqla, kitabı bıraxdırım. Sakit donu. Bilirsən nə satırlar? Hansı kitabı ye? Aforizmlərlə bağlı bu deyə hamısını yazmışam. Onun kişi boynu yerə soxum. Adə sözdə yükə bax. Mən demişəm. Onu sən sözdə yükə bax, sözdə kəramətə bax. Mənə də laləndə deyərlər. Adım laləndə. Əlin çörəyə çatdı, qudurdu. Süper. Daşa desən bu sözü daş əriyər. Sən ərin. Sonra. Eşşəkdən düşdün, asfalt gördün. Mənim şotuma. Ola payaladı, əyni və şalvarı mənim şotuma giyinirsən. Ya da deyilsən, nə deyirəm de o nə bəcək? Ən yaxşısı budur. Bıra mənim dədəmin obyekti deyil. Kimin xoşu gəlmir, rədd olsun. Sözdə hikmətə. Ay, axmaq, o mənim sözüm deyil, o bizim nazirin sözüdür. Salarsan məni zibilə. Sakit ol, görəm. Nazirin. Nədir? Nə var, hə? Ver, görəm. Gətir, görəm. Bu atmadın bayrağı. Bundan gözüm su içmir. Söz aparı, söz gətirən oxşar. Bu sənə deyindir, nöş gətirmiş. Sənə deyim ki, bunu gün ortadan sonra gətir. İndi nöş gətirmişsən. Rədd ol, çıx bayrağı. Sonra gətirərsən. Rədd ol, çıx bayrağı. Ha, gədə. Çıx bayrağı. Bir dəqiqə, bir dəqiqə. Qudurmusuz. Qudurmusun, hə? Sən deyim ki, nə vaxt mən desəm gətir. Əlin çörəyə çatdı qudurdu, bir dəqiqə aləndə xan. Ay, əynimə şalvara onun şotuna giyinirsən, ha? Ay, eşşəkdən düşdün, asfalta o sənə göstərdi. Ay, onu da lanəndə deyərlər, ha? Ay, rədd ol da. Ay, kimin xoşuna gəlmir? Rədd ol! Ay, yox, bu onun sözüdür. Rədd ol, bıyım! Sən də? Hey! Nerdim? Çi qırığı. WhatsApp-da o profil şəkilini, mənim şəkilimi yığışdır oradan. Neçə? Ayıbdır. Mənliyin olsun, adam WhatsApp profilini öz qaynanasının şəkilini qoymaz. Statusa qoyduğumu deyirsən. Hə də, statusdir, profildir, mən nə bilim, telefon işləyir. Mən fəxr edirəm. Məndə ver tutu da, yes. Mən fəxr edirəm. Get kontakta, mənim nömrəmi yığandı bilirsən, nə adlar çıxır. Laləndə, Laləndən oğlu.
laləndə tender, sonra laləndə faiz, laləndə şapka, bala laləndə. Mən fəxr edirəm də səndən də. Sən mənim anamsın, gərək sən məni doğaydı olsun. Allaha şükür, Allaha şükür. Bəs, şükür edin. Neynisə? Alo, hə, tez, tez danış, xalamın yandım. Valla tez elə də, hə. Vaxtı, sözün yoxdur da vaxtıma verirəm. Kimdir? Mangol. Mangol kimdir? Atamı deyirəm də. Hə, atonla özün biləsin. Anonla mənim bacımdan elə danışarsan, cigər açaram. Üzr istəyirəm. Laləndə xaməm ağzım hardan cırılıb ki, mən sizlə, sizin bacımızla, yəni anamla, sizin qardaşımızla mən o tərzdə danışım. Mən görək onda çörəyimdən olub. O gün obyektdən çıxırıq, sən, mən, kimiz qov... Nə obyekt? Obyektdə... Hansı obyekt? Nazirlikdən çıxırıq. Mikrofondur hər yer. Nazirlikdən çıxırıq kimiz. Deməli, dostum mənə yığır, deyir ki, yanındakı maska kimdir? Deyir, onu gizləmə, o da maska deyir. Aa, dedi, bağışla, bağışla. Yoldaşındır. Dedi, mən qatıq. Nə yoldaşım, yoldaşım. Anası. Gör, nə tər maska görsənirsən ki, xala. Hamı elə bilir ki, biz səninlə tartışıq. Ədə, qələt eləmə. Səninlə mənim aramda ən azı rus pulu ilə dollar, euro arasındakı qədər fərq. Necə məsələ? Nə bu? Mən istəyirlər? Yox, mən... Alo. Haradasan? Bazarda şoförümdür, biraz sakit sesin gəlməsin. Bax gör, orada bir 4 kilo, 5 kilo sümiksiz ət götür. Deyəm bir dəqə, lazımdır. 5 kilo çox deyək. Mən sənə dediyim nə qədər? Dedim ət lazımdır yoxsa yox? 3 kilo, can ət olsun. 2 kilo da ayrı götür. Uşaq xoşdur nəvən. Sonra balıq nə var orada, balıq? Bax, 2 kilo da... Təmiz asatrindir, şveyzdir, şveyz olsun ki, indi zəhərlənənlərə çoxluyur. 3 kilo. 1 kilo da ayrı götür. O da 1 kilonu mən yiyirəm. İkra var, ikra. 1 kilo da qara. Qaradır. Nəvən ölür ikra üçün. 2 kilo qaşıqla götür. Qaşıqla yiyir. Ayrı-ayrı olsun. Ayrı upakovkalarda elə. Üstündə adı da yazsın. Çaşdırmasın. Axşam da restoranın o vipini danış, özümüz oturub çörək yiyəcəyik. Evdəkilərlə, hə. Sağ ol. Pəh! Restoran dedim. Danışdım axı. Alt günü məsələsində sizin restoranla. Doğrudan. Nə yaxşı, nə yaxşı. Nədir? Nə yaxşı mənim ad günü sənin yadında qalır. Aa, mən sizin bax ad günümüzdə, sizin nazirliyə təyinən olan gündə, mənə ilk adımı alan maşında, ilk adıma bağışlayan obyektdə, sakin. Bu brasletdə, kamera bu saatdə, bu mikrofon üzü... Mikrofon, bunu keçirdəcəm, bağışlayın. Mənə siz heç nə bağışlamamısınız. Hə, de görüm neynəm sən. Deməli, deməli. 6 minə ya 8, 10 minə bağlı. 10 mahta banner danışdım, belə 10 mahta, belə, belə, belə. Bildim ben, üstündə sizin şəkili aşağısında yazılır, laləndə 50. 50 nə dədə, mənim 65 yaşım var. Aa, itin balasıdır, mən şəkili, 48 yaş verirəm, maksimum. Sonra? Sonra, bir 50 min dollara... 50 mahta, 50 mahta. Nüsrət yoxdur, qıpıçino. Onu çağırtdırmışıq, torto kəsəcək. Sonra 200 min euroya, 200 manata. 200 manata, 200 manata. Şeylər danışmışam. Birinci başlayır, pış, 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 pış. İkinci, dıxanya. Burduş, burduş, burduş. Ürəklər çıxır, kəpənəklər, quşlar. Axırda bir dənə elə bir yer silkələnir. Göydə yazılır. Anaların anası, laləndə. Sonra mən öz eksklüziv mahnımı
Oh, buyurun. Mahnı yazmışam. Çağırıram gel yanıma, gel adına kurban olum. Yetir beni muradıma, muradına kurban olum. Çağırıram gel yanıma, gel adına kurban olum. Yetir beni muradıma, soyadına kurban olum. Hem göydesen hem yerdesen, bil ki mende ürektesen. Bir meh kimi her denesen, kaynanama kurban olum. İşte atım birden geçsen, ben yetim sen edersen. Bunu da sen bilmelisin. Atıp birden gitsen, ben yetim sen edersen. Bunu da sen bilmelisin. Kurbanına kurban olun. Demeli her şey ela. Yükseksen. Sen içki içmeyeceğim. Ben de bunu kimese pay veririm. Vurar anı dostum. Yaxşı, mən getdim üzümü ağalamaq üçün. Yeri,